Şəmkirdə bir gündə bir fermer təsərrüfatında nə az nə çox 36 baş iri buyunuzlu heyvan tələf olub. Fermer deyir ki, yeganə ehtimalı dərman zəhərlənməsidir. Heyvanların kütləvi şəkildə tələfinə səbəb həqiqətən mi dərmandır? Şəmkirdə bir fermada 36 inək bir gün içində tələf olub. Təsərrüfat sahibi deyir ki, hadisə heyvanlar dərmanlandıqdan sonra baş verib. 48 baş iri buyunuzlu malımı çimizdirmək üçün baytar həkimindən, aptekdən. Niyastol adı ilə aldığım dərmanla çimizdirdim, çölə bıraxdıq. Bir saat ərzində demək olar ki, 36 baş heyvan demək olar ki, kəmimiz məhv oldu, qırıldı. Digər heyvandarlıqla məşğul olanlar da deyir ki, ümumiyyətlə bu dərmanın niyastol məhsul olması şübhəlidir. Niyastol adından alıb, pitəyə, kəniyə, qotura, illərdə bu zaman çimməlidir heyvan. Niyastoldan bunun xəbəri yoxdur. Bunu 810 qramı bir inəyi öldürür. Bu dərmandır mı? Ya, bəlkə bilərəkdən başqa bir şey ola bilər. Bilərəkdən bir inəyi öldürmək olar. 3 ailənin 10 illik çörəyidir bu. Hadisədən dərhal sonra Qida Təhlükəsiz Agentliyi və Baytarlıq Xidmətinin yerli bölmələri tərəfindən müvafiq addımlar atılıb. Biz çatana qədər ardasa bir xeyli ölmüşdü. Çöldə qalanlardan 2-3 dənəsinə müdaxilə ilə müalicəyi apardı. Bir də fermanın özünə bir 6-dır. Başa qədər irbunizliyə var. Sağaldı, qalan da tədbirlər görürük. Ürəyimiz zəhərlənməz. Heyvanların tələf olmasının əsas səbəbi Qida Təhlükəsizliyi Agentliyi tərəfindən götürülmüş nümunələrin laborator müayinələri nəticələri elan olunduqdan sonra bilinəcək. Mədnə Niknəcat, Rüfət Bayramov, Aytac Babayeva, ATV Xəbər, Şəmkir.